Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Dövlət Gömrük Komitəsinin sabiq sədri Səfər Mehdiyevin qaynı Zeynal Turquloyev həbs edilib. Məlumatı Hürriyet az saytı yayıb. Sayt mühtəbər mənbələrə istinadən xəbər verib ki, Dövlət Gömrük Komitəsinin nəzdində Az Terminal Kompleks İstisalat Birliyinin rəis müavini olan Zeynal Turquliyev yeznəsi Səfər Mehdiyevin qara kassası hesabı olunurdu. Bəzi mənbələri deyir ki, Zeynal əlində olan rəsmi və qeyri-rəsmi səlahiyyətlərdən istifadə edərək iş adamlarından qanunsuz olaraq 100 milyonlarla manat toplayıb. İstisna olunur. Umur ki, onun həbsi də məhz bununla bağlıdır. Məmənin sözlərinə görə hazırda Dövlət Gömrük Komitəsində keçmiş sədr Səfər Mehdiyevin onlarla yaxın qohumu çalışır ki, onların hər birinin qanunsuz fəaliyyəti ilə bağlı ciddi araşdırma aparılır və yaxın günlərdə yeni həbslər dalğasının olacağı istisna edilmir. Lənkəranda məktəblinin döyülməsinə görə lise direktoru işdən çıxarılıb. Bu barədə müvafiq sənəd imzaladıb. Sənədə görə Lənkəran şəhər Vəliyev adına 4 nömrəli humanitar təmayüllü məktəb liseyin direktoru Yeganə Əskərova vəzifəsindən azad edilib. Onun məktəblinin döyülməsi faktına görə çıxarıldığı deyilir. Hatırladaq ki, Lənkəran şəhər icra hakimiyyətinin başçısının mavini Rəsilə Arif qızı iyulun 14-də həmin təhsil müəssisəsinin şagirdi şərti adı Günel Əliyevanı öz xidməti sürücüsü vasitəsilə attestat verilməsi bəhanəsilə yaşadığı evə gətirib. Bundan sonra məktəbin direktoru Yeganə Əskərovanın iştirakı ilə vəzifəli şəxs kimi xidməti səlahiyyətlərinin hüdudlarından açıq-aşkar surətdə kənara çıxaraq yetkinlik yaşına çatmadığını nəzərə almadan Əliyevanın iradəsinə zidd olaraq mobil telefonunu əlindən alıb, şəxsi məlumatlarını yaxın qohumlarının mobil telefonuna göndərməklə sonuncunun hüquqlarına və qanuni mənafələrinə mühüm zərər vurub. Akif Şamiloğlu Süleymanov Azərbaycan Texnologiya Universitetinin rektor vəzifəsindən azad edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Süleymanov 1951-ci ildə Qazax rayonunun 2-ci Şıxlı kəndində anadan olub. 2013-cü ildə o Azərbaycan Texnologiya Universitetinin rektor vəzifəsində çalışıb. Bugün Böyük Qaydışın ilkin mərhələsinə start verildi. Belə ki, Zəngilən rayonunun Ağalı kəndinin ilk sakinləri öz doğma torpaqlarına qayıtdı. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsindən verilən məlumata görə, Zəngilən rayonunda Ağalı kənd konsepsiyası əsasında yenidən salınmış Ağalı kəndinə əhalinin köçürülməsinin birinci mərhələsi Afşeron rayonunun Masazır kəndi ərazisində məcburi köçkünlər üçün salınmış yaşayış kompleksindən başlayıb. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rızayev Şərqi Zəngəzur İqtisadi rayonuna daxil olan Zəngilən rayonunda Azərbaycan Prezidentinin xüsusi nümayəndəsi Vahid Hacıyev və Zəngilən rayon icra hakimiyyətinin başçısı Ramiz Həsənov Ağalı kəndinə köçən ilk ailələrin yola salınması mərasimində iştirak ediblər. Ağalı kəndinə birinci mərhələdə 41 ailə köçürülüb. İlkin köçürülən ailələr əsasən müvəqqəti məskunlaşma yerlərində ən ağır şəraitdə yaşayanlar arasından seçilib və bu zaman köçürülmək üçün təqdim edilən yaşayış sahələrinin həcmi nəzərə alınıb. Köçkünlər arasında 1-ci, 2-ci və 3-cü ağalı kəndlərinin hər birinin sakinləri var. Evlərin bölgüsü məcburi köçkünlərə yeni yaşayış sahələrinin verilməsinin hazırda qüvvədə olan qaydalar əsasında aparılıb. Köçürülən 41 ailənin hər biri üzvünə iş təklif olunub. ABŞ ötən gün Avropa İttifaqı və Azərbaycan arasında qarşılıqlı anlaşma memorandumuna alqışlayıb. Sənəd 2027-ci ilə qədər Azərbaycan təbii qazının idxalının ildə 20 milyard kubmetrə qədər artmasını nəzərdə tutur. Bazar ertəsi keçirilən brifinqdə Turanın müxbiri ABŞ Dövlət Departamentinin rəsmi nümayəndəsi Nit Parsaya ABŞ Azərbaycanın Rusiya ilə sıx münasibətlərini eləcə də insan hüquqları sahəsindəki vəziyyəti nəzərə alaraq
olaraq onu itibarlı enerji tərəfdaşı hesab edirmi deyə sual ünvanlayıb. Nitsa cevabında deyib ki, biz Avropa İttifaqı üzrə müttəfiqlərimizlə eləcə də regionda Azərbaycanda daxil olmaqla enerji təhlükəsizliyi məsələsi üzrə digər tərəfdaşlarımızla çox sıx əməkdaşlıq edirik. Biz uzun müddət stabil qlobal enerji təşkilatını görmək istəyirik. ABŞ və Avropa İttifaqı bunun üzərində çox sıx çalışır. Azərbaycan da daxil olmaqla dünyanın bir sıra ölkələri ilə iki tərəfli əsasda bunun üzərində çox sıx əməkdaşlıq edirik deyə Pars bildirib. Ana 2 az yaşlı övladı ilə birgə intihar etdi. Hadisə Yasamal yaşayış kompleksində baş verib. 1997-ci il təvəllüdlü Abbasova Aytən Marif qızı, 2018-ci il təvəllüdlü Abbasova Sofya Suslan qızı və 2019-cu il təvəllüdlü Abbasova Sara Suslan qızı ilə birgə özünü yaşadığı binanın 5-ci mərtəbəsindən atıb. Hadisə nəticəsində az yaşlı körpələrdən biri hadisə yerində dünyasını dəyişib. Digər körpə və ananın vəziyyəti isə ağır olaraq qiymətləndirilir. Ermənistan Təhlükəsizlik Şurasının kətibi Armin Qriqoryanın mətbuata verdiyi məlumata görə sentyabr ayından Ermənistan çağırışçıları Qarabağda hərbi xidmətdə olmayacaqlar. O deyib ki, sülh məramlı kontingentinin yeridilməsindən sonra erməni hərbiçilərinin Qarabağdan çıxarılması məntiqlidir. Jurnalistin bəs bu Qarabağın həqiqətən də müdafiəsiz qalması anlamına gəlmirmi sualına isə Qriqoryan yox cavabı verib. O deyib ki, Rusiya sülh məramlı qüvvələri Qarabağda olduğu müddətdə heç bir problem olmayacaq. Və sonda yolun 20-sinə gözlənən havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək, arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 22-26, gündüz 31-35, Bakıda gecə 24-26, gündüz 32-34 dərəcə isti olacaq. Atmosfer təzyiqi 755 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarını da sabah hava yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 22-26, gündüz 35-40, bəzi yerlərdə hətta temperatur 42 dərəcəyə qədər yüksələcək. Dağlarda isə gecə 10-15, gündüz 26-31 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.